Mən bu dünyadan 24 yaşımda vaxtsız köçən Tağıyeva Həmidə Elşən qızı. 2024-cü ildə may ayının 7-sində mənim həyatımın son günü oldu. Bir anda hər şey sustu. Gözlərim bir daha sabahı görə bilmədi. Həyatım elə yarımçıq qaldı ki, sanki nəfəsim içimdə dondu. Bu dünyanın mənə borcu qaldı. Gülmək borcu, sevmək borcu, yaşamaq borcu. Ana, mən sənin üçün çox darıxdım. Sənin səsinin, gülüşünün, qızım deyəndəki səs tonunu o qədər axtarıram ki, İndi səni hər düşündükcə içimdən bir alov yanır. Mən səni ağlatmaq istəmirdim. Mən istəyirdim ki, bir gün səni qucaqlayıb deyim. Bax ana, sənin qızın xoşbəxtdir. Amma olmadı. Talih məni səndən aldı. Səni isə mənim yoxluğuma qərq elədi. Anam, bilirsənmi, gecələr səssiz olanda mən sənin yanındayam. Sənin ağladığın o yastığın üstünə baş əyirəm. Sən göz yaşını siləndə mən hiss edirəm. Mən sənin yanındayam, ana. Sadəcə görünmürəm. Əllərim soyuqdur, amma sevgim isti qalıb. Sənin hər qızım kəlmən mənim ruhuma işıq olur. Mənim həyatım çox qısa oldu. Hələ yaşayırdım, amma yaşamağa doymadım. Arzularımın hamısı yarım qaldı. Gözüm dünyaya dolu getdi. Görmək istədiyim hər şey bu dünyada qaldı. Toy günümü xəyal etmişdim. Ana, ağ gəlinlikdə sənin yanında görmək istəmişdim. Amma mənim gəlinliyim ağ kəfən oldu. Mənim gül çələnglərim indi məzarımın üstündədir. Anam, bilirəm, hər gün şəkilimin qucaqlayırsan. Mənimlə danışırsan, qızım, sənsiz necə yaşayım deyirsən. Səssizcə cavab verirəm sənə. Yaşa, anan, yaşa mənim üçün. Mən sənin yanındayam. Sənin ürəyindəyəm. Sənin saçlarına düşən ağlar mənim yoxluğumun izidir. Sənin gözlərindəki dərin kədər mənim gedən ömrümdür. Sən gülməyə çalışsan da gülüşündə bir sızıltı qalır. Çünki mənim yoxluğum sənin ruhuna toxunur. Bir gün gələcək, yenidən görüşəcəyik. Sən məni qucaqlayanda deyəcəm. Bax anam, mən getməmişdim, sadəcə gözləyirdim səni. Məni unutma, ana. Adımı çəkəndə gülümsən, amma gözlərin dolsun. Çünki mən səni heç vaxt tərk etməmişəm. Mən sənin qəlbində, dualarında, hər nəfəsində yaşayacağam.